Bir musiqi var hamımızın dinlədiyi, Ağlatan Kafe yazırlar adına. Hə. Böyük musiqidir. Ümumiyyətlə bu musiqinin bəlkə bir əsr yaşı var. Amma o qədər içində sevgi var, həsrət var, dostun vəfasızlığı var, nə bilim, sevgini var dövlətə dəyişmək. O qədər şeylər var ki bu mahnının içində. Adamın naslenisi olanda da qulaq asanda xoş təsir bağışlayır. Kefin olmayanda da qoşursan, yenə xoş təsir bağışlayır. Nə bilim, hər vəziyyətdə bu mahnı insana xoş təsir bağışlayır. Niyə? Səbəbi var çünki. Musiqi ümumiyyətlə mahnı da, bəstə də, sözdə körpə uşaq kimidir. O nə vaxt doğulacaq heç kim bilmir. Və doğulandan sonra da o necə yaşayacaq onu heç kim bilmir. Eyni ilə musiqi də elədir. Mən musiqinin tarixçəsini danışmaq istəyirəm sizə. Çox yerdə danışmışam bunu. Və istəyirəm gənclər örnək götürsün. Cavanlar örnək götürsün. Yəni burada Ülvi ilə mənim örnək götürəcəyim bir şey yoxdur. Bizlik deyil, amma cavanlar örnək götürməlidir. Elə deyil, qardaş. Bizdə daha keçib, o qatar gedir. Qədim vilayətlərin birində o vaxtı, lap əvvəlki zamanlarda, o at araba vaxtı olan vaxtlardan gedir söhbət. Bir kənddə iki dənə dost olur. Dostun biri normal bir ailənin övladı olur, biri çox kasıb, atasını, anasını itirmiş və öz nənəsi ilə yaşayan bir uşaq olur. Uşaqlıqdan akardion ifa eləyir bu, akardion ifaçısı olur. Və hər gün gəlir, oturur kəndin mərkəzində bir yerdə, qədim vaxtı kənd yeridir. Bir balaca qutu qoyur ora, akardionla mahnılar ifa eləyir. Gəlib gedən də bura bildiyimiz kimi pul atır ki, o özünə çörək pul eləyir də onu. Bir gün bir fayton dayanır bu ifa elədiyi yerdə. Faytondan bir o vaxtki dövrünün bəy, şah dövründə bir dənə bəy düşür. Xoşuna gəlir, nəsə musiqi çəkir bunu, gəlir çıxardır ora cibindəki ən böyük puldan birini atır. Oğlan da kasıb oğlan da akardion ifa eləyir başı aşağı, pulu görəndə başını qaldırır, baxsın ki, görün bu böyük pulu, mükafatı kim verdi mənə. Görür bir bəydi, bəyin yanında bir gözəl göysək qız var. Elə bil o ilk baxışdan məhəbbət deyirlər, ilk baxışdan sevgi idi qabaq bunun adı, indi deyirlər elektrik. İndiki dövrdə o da adı. O ilk baxışdan məhəbbət o anda baş verir də, sevir. Anidən vurulur qıza, heyran olur gözəlliyinə. Və kişi gedəndən sonra maraqlanır, deyirlər kişinin övladıdır, qızıdır. Elə yol keçirdi buradan, imkanlı bir şəxsdir, xoşu gəldi mahnıdan, düşdü aşağı. Oğlan çox məyus halda, avtomatik o beyin qarışır da, adam aşiq olanda beyin düz işləmir. Gəlir evə, oturur nənəsinə əhvalatı danışır. Dostu gəlir, niyə kefin yoxdur? Dostuna da danışır ki, bəs mən bir qız görmüşəm, heç vaxt mənim həyatımda belə şey baş verməmişdi. Bir baxışdan, ilk baxışdan vurulmuşam qıza. Və istəyirəm onunla ciddən qovuşum, ailə qurum. Dostu dinləyən məyus olursan ki, nə olsun sənin atan anan dünyadan köçüb, mənim atam anamı götürərik, gedərik onların qapısına elçi el adəti ilə alaraq qızı. Ha, bu sevinir. Dostu doğrudan da gedir ailəsinə deyir, dostunun atası, anası, dostu bunu götürürlər, geyindirirlər, keçindirirlər, aparırlar qız ilə elçiliyə. Gəlib bir kəndə çıxırlar, görürlər o kəndin elə ağsaqqalı da, yiyəsi də həmən kişidir, böyük bir imarəti var, çox imkanlı bir adamdır. Döyürlər qapını, keçirlər içəri, kişi bunları qəbul eləyir. Dostunun atası deyir ki, bəs bizim uşaq sizin qıza vurulub, o günləri siz keçəndə özünüz saxlamısınız, akardion üçün pul atmısınız. Həmən uşaq sizin qızınıza vurulub, biz də elçi gəlmişik. Kişini gülmək tutur, deyir, əşi, məndə akardion çalana veriləsi qız yoxdur. Bu çox məyus olur, çox küsür həyatdan ki, yəni mənə öz sənətimə görə, peşəmə görə çox təəssüf hissi ilə deyirəm, bugünkü dövrümüzdə də var elə insanlar. Məsələn, musiqiçiyə, nə bilim, sənətçiyə avara kimi baxırlar, nə bilim, düz həyat tərzi yaşamayan, yox, amma yanlış düşüncədir. Yanlış, tamamilə yanlış düşüncədir. Nəsə, o bir başqa mövzudur. Oğlan çox peşman olur, küsür. Və gəlir evə, akardionu bağlayır, qoyur qabına, atır evə bir qırağa ki, mən daha bir də akardion ifa eləmərəm. Niyə? Çünki ona görə mənə bir dənə qıza vuruldum, onu da vermədilər. Üstündən illər keçir, zaman keçir. Dostu gəlir bir gün buna deyir ki, bəs sabah yox, birisi gün mənim toyumdur. Sən yadındadır, deyir, uşaq vaxtı mən söz. Hansı dostu? O bayaq bunun üçün elçi gedən dostu, ha. Deyir, bəs sən mənə söz vermişdin ki, biz uşaq olanda, sən böyüyəndə sənin toyunda mən akardion ifa eləyəcəm. Deyir, sən bilirsən axı mən akardiondan niyə küsmüşəm, niyə incimişəm? Mən məcbur eləmə bir də onu ifa eləyim. Deyir, yox, sən mən söz vermirsən, dost sözü vermirsən. Nəsə, xülasə dostu bunu israrla deyir ki, mənim toyumda ifa eləməlisən. Oğlan akardionun tozun, pasını silir, hazırlaşır, gəlir dostunun toyuna. Hər bir xalqın özünə məxsus vağzalı havası var. Hansı ki bizdə də var, məsələn, gəlin köçəndə ifa olunur o mahnı. Bir evdə şadlıq olur, bir evdə biraz da olsa kədər olur ki, övladımız gedir. Hər xalqın özünə məxsus öz vağzalısı var. Bu oğlan bu həmən o özlərinə məxsus vağzalını ifa eləyir ki, bəylə, dostu ilə gəlin gəlsin. Qapı açılanda görür ki, dostu bəydir, gəlin amma həmən qızdır. Dostu alıb onu. Özündən ixtiyarsız, özündən bəlkə də xəbərsiz başlayır bu mahnını, eşitdiyimiz mahnını ifa eləməyə. Və bu mahnının yaranış tarixi belə olub. Ona görə illərdir dəbdən düşmür, illərdir insanlar qulaq asır, zövq alır. Amma bugün tarixdə, bugünkü tarixdə nə o imkanlı adamın adı keçir, nə onun qızının adı keçir, nə onu alan dostun adı keçir. Amma kimin adı keçir? Həmən akardion ifaçısının. Yəni elə insanlar heç vaxt ölməzlər bu həyatda. Həyat insana acı verər, əzab verər, əziyyət verər, amma o insan ölməz. Bir qəhrəman kimi həmişə anılar, bir güclü insan kimi həmişə yada düşər.